Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Almanya'da maska takmayan şəxs cinayeti törədib. Bir az unikal orga istinadən xəbər verir ki, Rheinland-Pfalz'ın qəsəbəsində spirti içki almaq üçün yanacaq doldurma məntəqəsinə girən 49 yaşlı kişi üzərində daşıdığı silahlı 20 yaşlı gəncin həyatına son qoyub. Belə ki, o maskasız mağazaya daxil olub. Bu zaman 20 yaşlı kassir ondan maska takmasını tələb edib. Buna məhər qoymayan kişi alışverişinə davam edib. Lakin gənc müştərinin maska takmadığına görə çölə çıxartmaq istəyib. 49 yaşlı kişi üzərində daşıdığı silahla gəncin başından vurub. 20 yaşlı oğlan yerindəcə keçinib. Cinayəti törədən şəxs isə mühafizəçilər tərəfindən saxlanılaraq polisə təhvil verilib. Gəncin ölümü ilə bağlı cinayət işi açılıb.